Prezident Ilham Əliyev Azərbaycan musiqi sənətinin inkişafında xidmətlərinə görə Flora Kərimovanın şərəf ordeni ilə təltif edilməsi barədə sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Flora Kərimovaya prezidentin fərdi təqaüdi verilib. Qeyd edək ki, Azərbaycanın məşhur estrada müğənnísi, xalq artisti Flora Kərimova 1941-ci il iyulun 23-də Bakıdan adan olub. Bu il 80 yaşını qeyd edən sənətçi fəaliyyətinə 13 yaşından başlayıb. O 1964-cü ildə Asəf Zeynalov adına Bakı Musiqi Texnikumunu bitirib. Daha sonra 1971-ci ildə tibb təhsili alan ifaçı təhsilinə Azərbaycan Dövlət Konservatoriyasına davam edib. Flora Kərimova Azərbaycan Dövlət Tibb İnstitutunun Çinar ansamblında 1960-cı illərdə Azərbaycan Dövlət Filarmoniyasına çıxış edib. 1983-cü ildən Azərbaycan Televiziya Radio Verilişləri Şirkətinin solistidir. Flora Kərimova 1989-cu ildə Azərbaycan SSR-nin əməkdar artisti, 1992-ci ildə isə Azərbaycan Respublikasının xalq artisti adına layiq görülüb.